Rusiyanın Dağlıq Qarabağla bağlı mövqeyi münaqişənin qan tökülmədən həllindən ibarət olub. Bunu Rusiya prezidenti Vladimir Putin bu gün keçirdiyi illik mətbuat konfransında deyib. Dağlıq Qarabağ məsələsinə diqqət çəkən Putin bildirib ki, Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Международно-правовой точки зрения я тоже об этом говорил, это все территория. Beynəlxalq və hüquqi nöqteyi-nəzərdən bütün bu ərazilər Azərbaycan Respublikasının ayrılmaz hissəsidir. Bir daha təkrarlayıram. Ermənistanın özü belə Dağlıq Qarabağın müstəqilliyini tanımadı. Bu mənada vəziyyəti nəzərə alaraq Dağlı Qarabağın özü də beynəlxalq hüquq baxımından Azərbaycanıdır. Dağlı Qarabağda gərginlik uzun illər davam edib. Bunun xarici müdaxilə nəticəsində baş verdiyini düşünmürəm. Rusiya prezidenti atəşkəsinin pozulmasına da münasibət bildirib. Bundan sonra atəşkəsinin pozulmayacağına ümidvaram. Həm də ümid edirəm ki, digər ölkələr və beynəlxalq təşkilatlar da Qarabağ məsələsində kömək eləyəcək. Qarabağa Rusiya sülhəramlı qüvvələrinin yerləşdirilməsindən sonra Hadrut qəsəbəsində Erməni və Azərbaycanlı hərbiçilər arasında toquşma baş verdi. O toquşmalar hərbi əməliyyatlardan sonra ehtimalə eskalasiya olacaq. Putin dağlıq Qarabağda Rusiya sülhəramlı qüvvələrinin sayının artırılmasının da mümkün olduğunu diqqətə çatdırıb, lakin bir şərtlə tərəflərin razılığı olmalıdır, deyə əlavə edib.